Oğlaq Bürcü 24 oktyabr 2025 Oğlaq Bürcünün proqnozu. Bugün Oğlaqlar üçün hadisələr biraz gözlənilməz axarda gedə bilər. Planlarında kiçik dəyişikliklər olsa da vəziyyəti sakit qarşılasan, hər şey öz yerini tapacaq. Səhər saatlarında fikrini toplamaq çətin görünə bilər, amma günün ortalarına doğru daha rahat və aydın düşünəcəksən. Ətrafındakı insanlarla münasibətlərdə bir qədər diqqətli olmaq məsləhətdir. Bəziləri səni yanlış anlaya bilər, amma açıq və səmimi davransan, anlaşılmazlıqlar tez aradan qalxacaq. Bugün sözlərin böyük rol oynayacaq, nə dediyinə qədər, necə dediyin də önəmlidir. Əgər bir müddətdir nədənsə çəkinir və ya qərar verməyə tərəddüd edirsənsə, bugün ürəyinə qulaq asmaq üçün münasib gündür. İçindən gələn səslə hərəkət etsən, doğru istiqaməti tapacaqsan. Axşam saatlarında sakit bir atmosferdə vaxt keçirmək sənə yaxşı təsir edəcək. Kiçik bir gəzinti, sevdiyin musiqi və ya sadəcə dincəlmək, günün gərginliyini aradan qaldırmağa kömək edəcək. Bugünün mesajı, dərin nəfəs al, hər şeyin öz axarında düzələcəyinə inan. Sakitlik bugün sənin ən güclü tərəfdaşındır. Dolça Bürcü 24 oktyabr 2025 Dolça Bürcünün proqnozu. Bugün dolçalar üçün maraqlı və biraz da dəyişkən enerjilər gətirir. Günün əvvəlində planlarında kiçik qarışıqlıqlar yarana bilər, amma çevik davransan, vəziyyəti asanlıqla idarə edəcəksən. Hər şeyin sənin düşündüyün kimi getməməsi səni narahat etməsin. Bəzən gözlənilməz hadisələr yeni fürsətlərin başlanğıcı olur. Ətrafında olan insanlarla fikir mübadiləsi aparmaq bugün sənə yaxşı təsir edəcək. Kiminsə fikri sənə ilham verə bilər və ya uzun müddətdir düşündüyün bir məsələni fərqli bucaqdan görməyinə kömək edər. Sadəcə başqalarının düşüncələrinə açıq ol, amma öz fikrindən də imtina etmə. Günün ortalarında yarımçıq qalmış işləri tamamlayaraq rahatlıq hiss edə bilərsən. Ətrafdakı enerjini düzgün yönləndirsən, bugün çox şeyin öhdəsindən gələ bilərsən. Axşam saatları üçün sakit və rahat bir mühit seçmək yaxşı olar. Özünlə tək qalmaq və düşüncələrini toparlamaq səni daxildən sakitləşdirəcək. Hisslərini sözə çevirmək çətin olsa da, onları anlamaq bugün sənə aydınlıq gətirəcək. Bugünün mesajı, hadisələrin axarına uyğunlaş və dəyişiklikdən qorxma. Bəzən ən gözəl nəticələr ən gözlənilməz anlarda yaranır. Balıq Bürcü 24 oktyabr 2025 Balıq Bürcünün proqnozu. Bugün balıqlar üçün duyğular ön planda olacaq. Günün əvvəlində əhvalında biraz dalğalanma hiss edə bilərsən, amma bu səni narahat etməsin. Gün irəlilədikcə sakitlik və aydınlıq bərpa olunacaq. Ətrafdakı insanların davranışlarını çox analiz etməməyə çalış, çünki bəzən hər şeyi ürəyinə yaxın qəbul etməyin gərəksiz yorğunluq yarada bilər. Səhər saatlarında səni düşündürən bir məsələ ilə bağlı kiçik bir xəbər və ya işarə ala bilərsən. Bu, gələcək addımlarına yön verə bilər. Günün ortalarında isə yaradıcılığını və xəyal gücünü ifadə etmək üçün gözəl vaxtdır. Nə qədər azad düşünərsənsə, bir o qədər rahat hiss edəcəksən. Sevdiyin insanlarla səmimi söhbət və ya sadə bir görüş bugün sənə mənəvi rahatlıq gətirəcək. Hər şeyi dərindən hiss etdiyin üçün qarşı tərəfin enerjisini də asanlıqla anlayırsan, amma bu səni yormasın, bu dəfə biraz da özünü düşün. Axşam saatlarında rahat bir atmosfer yarat, fikirlərini yüngülləşdir və zehninə dincəlmək imkanı ver. Bəzən heç nə etməmək də bərpa olunmaq deməkdir. Bugünün mesajı, hisslərinə qulaq as, amma onların səni idarə etməsinə icazə vermə. Axarınla getsən, hər şey düşündüyündən daha gözəl olacaq. Qoç Bürcü 24 oktyabr 2025 Qoç Bürcünün proqnozu. Bugün qoçlar üçün enerjili və bir qədər hərəkətli bir gündür. Səhər saatlarından etibarən içində bir canlanma hiss edə bilərsən, lakin tələsməməyə çalış. Hadisələrə biraz düşünərək yanaşmaq daha doğru olacaq. Bəzi məsələlərdə səbirli olmaq çətin gələ bilər, amma bugün sakit qalmaq sənə üstünlük qazandıracaq. Ətrafındakı insanlarla ünsiyyət bugün önəmlidir. Kiçik anlaşılmazlıqlar mümkündür, amma səmimi və açıq davransan, hər şey tezliklə yoluna düşəcək.
Kiminsə sənə dediyi bir söz və ya verdiyi fikir düşüncələrini dəyişdirə bilər. Bu enerjini yeni istiqamət tapmaq üçün istifadə et. Günün ortalarında əvvəlcə çətin görünən bir işin asanlıqla həll olunduğunu görə bilərsən. Daxili gücün və qərarlılığın bugün sənin ən böyük silahındır. Axşam saatları isə bir qədər sakitlik və rahatlıq üçün münasibdir. Günün gərginliyindən sonra özünə kiçik bir fasilə ver, bəlkə bir gəzinti və ya sevdiyin bir məşğuliyyət səni rahatladar. Bugünün mesajı, enerjini düzgün istiqamətə yönəlt və tələsmə. Hər şey üçün doğru anı gözləmək bugün sənin xeyrinə olacaq. Boğa bürcü 24 oktyabr 2025 Boğa bürcünün proqnozu. Bugün boğalar üçün sakit, amma dərin enerjilərlə dolu bir gündür. Səhər saatlarında bir qədər ağır başlanğıc hiss oluna bilər, lakin gün irəlilədikcə ritmini tapacaqsan. Hadisələrə tələsmədən yanaşmaq və hər şeyi öz axarına buraxmaq bugün sənə rahatlıq gətirəcək. Ətrafında baş verənlərə qarşı diqqətli ol, çünki kiçik bir detal vacib bir məsələni aydınlaşdırmağa kömək edə bilər. Bəzən sadə bir söhbət və ya təsadüfi bir fikir sənə yeni baxış bucağı qazandıra bilər. Əgər uzun müddətdir içində saxladığın bir narahatlıq varsa, bugün onu səssizcə dəyərləndirmək üçün uyğundur. Günün ortalarında yaxın bir insanla səmimi söhbət və ya xoş bir görüş ruh halını yaxşılaşdıracaq. Ürəkdən gələn sözlər bugün münasibətləri daha da möhkəmləndirə bilər. Axşam saatlarında isə sakitlik axtarışı üstün gələ bilər. Özünə kiçik bir rahatlıq anı yarat, sevdiyin musiqi, isti bir içki və ya sadəcə dinc oturmaq bugün üçün ən doğru seçim olacaq. Bugünün mesajı, səbir və sakitlik sənə güc verəcək. Hər şey öz vaxtında aydınlaşacaq, sadəcə axına etibar et. Əkizlər bürcü 24 oktyabr 2025 Əkizlər bürcünün proqnozu. Bugün əkizlər üçün maraqlı və bir qədər dəyişkən enerjilər gətirir. Günün əvvəlində müxtəlif fikirlər arasında qalmaq və qərar verməkdə çətinlik çəkmək mümkündür, amma günün ortalarına doğru hər şey daha aydın görünəcək. Səni narahat edən bir məsələ əslində düşündüyündən daha sadə ola bilər, sadəcə onu başqa bucaqdan görməyə çalış. Ətrafında olanlarla ünsiyyət bugün xüsusi rol oynayacaq. Gözlənilmədən aldığın bir xəbər və ya qısa bir söhbət səni sevindirə bilər. İnsanlarla münasibətlərində biraz yumşaqlıq göstərsən, bugün sənin üçün daha axıcı keçəcək. Günün ortasında yeni bir fikir və ya plan səni həyəcanlandıra bilər. Hər şeyi dərhal həyata keçirmək istəyi olsa da, biraz gözləmək və müşahidə etmək daha faydalı olacaq. Axşam saatlarında isə sakit və rahat bir atmosferdə olmaq istəyi yarana bilər. Günün səs-küyündən uzaqlaşmaq, düşüncələrini toplamaq və zehninə biraz sakitlik vermək sənə yaxşı təsir edəcək. Bugünün mesajı, düşüncələrinə azadlıq ver, amma səbrini də qoruy. Bəzən cavablar onları axtarmağı dayandırdığında aydın olur. Xərçəng bürcü 24 oktyabr 2025 Xərçəng bürcünün proqnozu. Bugün xərçənglər üçün emosional dərinlik və sakit düşüncə ön plandadır. Səhər saatlarında bir qədər həssas ola bilərsən, amma bu səni daha diqqətli və anlayışlı edəcək. Ətrafındakı insanların davranışlarını çox analiz etməməyə çalış. Bəzən hər şey göründüyü qədər mürəkkəb deyil. Bugün ailə və yaxın münasibətlər mövzusunda isti enerjilər gətirir. Sevdiyin insanlarla səmimi bir söhbət və ya birgə vaxt keçirmək ruh halını xeyli yaxşılaşdıracaq. Hisslərini ifadə etməkdən çəkinmə, çünki bugün açıq danışmaq münasibətləri daha da yaxınlaşdıracaq. Günün ortalarında səni düşündürən bir məsələ ilə bağlı aydınlıq yarana bilər. Daxili səsinə qulaq as, çünki intuiziyan bugün səni doğru istiqamətə yönəldə bilər. Axşam saatlarında sakitlik və rahatlıq axtarışı güclənəcək. Evdə sakit bir atmosfer yaratmaq, sevdiyin musiqini dinləmək və ya sadəcə istirahət etmək bugün üçün ən yaxşı seçim olacaq. Bugünün mesajı, hisslərini gizlətmə və axarınla hərəkət et. Səmimiyyət və sakitlik bugün sənə ən çox harmoniya gətirəcək. Şir bürcü 24 oktyabr 2025 Şir bürcünün proqnozu.
Bugün şirlər üçün enerjili, amma bir qədər dalğalı bir gündür. Səhər saatlarında planlarında kiçik dəyişikliklər ola bilər, amma çevik davransan vəziyyəti öz xeyrinə çevirə bilərsən. Günün əvvəlində səni yoran və diqqətini yayındıran məsələlərə ilişib qalma, hadisələrin axarına buraxmaq daha rahat olacaq. Ətrafındakı insanlar bugün sənə diqqət yönəldə bilər. Sözlərin və davranışların başqalarına təsir edəcək, ona görə də nə dediyinə biraz diqqət yetir. Əgər uzun müddətdir kimləsə aranda soyuqluq varsa, bugün səmimi bir söhbətlə bu məsafəni aradan qaldıra bilərsən. Günün ortalarında içində bir motivasiya dalğası yarana bilər. Bu enerjini yarımçıq işləri tamamlamaq və ya yeni bir niyyət üçün istifadə et. Sadəcə hər şeyi eyni anda etmək istəyi səni yora bilər, addım-addım getmək daha faydalı olacaq. Axşam saatlarında sakit və xoş bir mühitdə olmaq istəyi üstün gələcək. Özünə zaman ayırmaq və rahat nəfəs almaq günün gərginliyini aradan qaldıracaq. Bu günün mesajı, öz parıltını qoruyasan, amma tələsmədən hərəkət et. Bəzən biraz sakitlik ən böyük gücü gətirir. Qız bürcü 24 oktyabr 2025 Qız bürcünün proqnozu. Bugün qızlar üçün diqqət və səbir ön plandadır. Səhər saatlarında bəzi planların istədiyin kimi getməyə bilər, amma hadisələrə sakit yanaşsan, günün ortalarına doğru hər şey aydınlaşacaq. Özünü çox yükləməməyə çalış, bəzən hər şeyi mükəmməl etməyə çalışmaq səni gərəksiz yorur. Ətrafındakı insanlarla münasibətlərdə anlayış göstərmək vacibdir. Kiminsə davranışı səni çaşdıra bilər, amma tələsik nəticə çıxarma. Bugün açıq danışmaq, amma eyni zamanda dinləməyi bacarmaq sənin xeyrinə olacaq. Günün ortasında uzun müddətdir təxirə saldığın bir işi başa çatdırmaq üçün yaxşı vaxtdır. Hər şeyi tələsmədən, amma ardıcıl şəkildə görsən, günün sonunda rahatlıq hiss edəcəksən. Axşam saatları üçün sakitlik və özünə qayğı tövsiyə olunur. Ruhunu yüngülləşdirən bir məşğuliyyətlə məşğul olmaq və ya sadəcə sevdiyin bir filmlə istirahət etmək bugün sənə yaxşı təsir edəcək. Bugünün mesajı, özünü yorma, hər şey tədricən yoluna düşəcək. Sakit qal və axına güvən, aydınlıq yaxınlıqdadır. Tərəzi bürcü 24 oktyabr 2025 Tərəzi bürcünün proqnozu. Bugün tərəzilər üçün balansı qorumaq əsas olacaq. Səhər saatlarında bəzi məsələlərdə çaşqınlıq hiss edə bilərsən, amma soyuqqanlı qalmaq və hadisələri olduğu kimi qəbul etmək sənə kömək edəcək. Çox düşünmək yerinə hisslərinə güvənmək daha faydalı ola bilər. Ətrafındakı insanlarla münasibətlərdə kompromisə açıq olmaq vacibdir. Kiçik anlaşılmazlıqlar ortaya çıxa bilər, amma onları danışmaqla və səmimi yanaşmaqla asanlıqla həll etmək mümkündür. Bugün danışıq və dinləmə qabiliyyətin sənin üçün önəmli olacaq. Günün ikinci yarısında yeni ideyalar ortaya çıxa bilər. Onları dərhal həyata keçirmək istəyindən əvvəlcə yaxşıca düşün və yaxınlarından məsləhət al. Axşam saatları sakit və harmoniya dolu keçəcək. Özünə vaxt ayır, bəlkə bir kitab oxumaq və ya musiqi dinləmək sənə xoş gələcək. Bugünün mesajı, daxili sülhünü qoruyaraq hərəkət et. Hər şey vaxtında öz yolunu tapacaq. Əqrəb bürcü 24 oktyabr 2025 Əqrəb bürcünün proqnozu. Bugün əqrəblər üçün dərin düşüncələr və diqqət tələb edən anlar olacaq. Səhər saatlarında diqqətini toplamaq biraz çətin olsa da, günün ortalarından etibarən fikirlər daha aydınlaşacaq. İçində bir mövzu ilə bağlı suallar yaranarsa, onları gizlətmədən açıq şəkildə üzərinə getmək faydalı olacaq. Ətrafındakı insanlarla münasibətlərdə ehtiyatlı olmaq lazımdır. Kiçik anlaşılmazlıqlar və ya yanlışlıqlar yaranarsa, soyuqqanlılıqla yanaşmaq və söhbət vasitəsilə problemi həll etməyə çalışmaq daha yaxşıdır. Günün ikinci yarısında yarımçıq qalmış işləri tamamlayaraq rahatlıq hiss edə bilərsən. Duyğularını idarə etməkdə bacarıqlı olsan, bugün özünü daha güclü və balanslı hiss edəcəksən. Axşam saatları isə sakitlik və tək qalmaq üçün əlverişlidir. Özünlə baş-başa qalmaq, düşüncələrini toplamaq və ruhunu dincəltmək üçün ideal zamandır. Bugünün mesajı, dərinliyinə in və gücünü oradan al. Sakitlik içində həll tapmaq mümkündür.
Oxatan bürcü. 24 oktyabr 2025 Oxatan bürcünün proqnozu. Bugün oxatanlar üçün həyəcan və yenilik dolu anlar gətirir. Səhər saatlarında enerjin yüksək ola bilər, amma planlarını tələsmədən və addım-addım həyata keçirməyə çalış. Ani qərarlar bəzən gözlənilməz nəticələrə yol aça bilər, ona görə də biraz ehtiyatlı olmaq faydalıdır. Ətrafındakı insanlarla ünsiyyətdə olarkən açıq və dostcanlı davranmaq sənin üçün üstünlük yaradacaq. Gözləmədiyin bir dəstək və ya təklif ala bilərsən, buna hazır ol. Günün ortalarında yeni ideyalar və perspektivlər səni ruhlandıracaq. Həyatında dəyişiklik etmək və ya yeni hədəflər qoymaq üçün yaxşı bir vaxtdır. Axşam saatlarında sakit bir mühitdə özünlə vaxt keçirmək, fikirlərini toplamaq və günün gərginliyini yüngülləşdirmək sənə yaxşı gələcək. Bu günün mesajı: yeni fürsətlərə açıq ol, amma addımlarını diqqətlə at. Hər şey zamanla və doğru istiqamətdə öz yerini tapacaq.